Rəcəb ayı Allah dərgahında fəzilətli ay olmaqla yanaşı, bu ayın içində bir neçə gün vardır ki, onlar daha çox əhəmiyyət daşıyır. Rəcəb ayının 13-ü, 14-ü və 15-i rəvayətlər, Peyğəmbər əhl-i beytindən hikmətli kəlamlar bizə onu deyirlər ki, həmin o 3 gündə oruç tutmaq və müəyyən ibadətləri yerinə yetirməyi fürsəti əldən verməyək. Bəli, Rəcəb ayının 13-ü bildiyiniz kimi birinci imamımız Əmir əl-Möminin Əli əleyhissalam Kəbə evində dünyaya göz açmışdır. Həmin günü oruç tutmaq, bayram etmək, İmam Əmir əl-Mömin əleyhissalamı yaxından və uzaqdan ziyarət etmək tövsiyə olunmuşdur. 13-ü oruc olaq və imamı ziyarət eləyək. Gedə bilməyənlər, Nəcəf şəhərində ola bilməyənlər uzaqdan imama Əs-salamü aleykə ya Əmir əl-Möminin deməklə də kifayətlənə bilərlər. İkinci, 14-cü gün yenə də oruç tutaq. Həmin gündə çox əhəmiyyətli bir gündür. 14-cü gün oruç tutmaq barəsində Peyğəmbərimiz belə buyurur. Hər kəs Rəcəb ayının 14-cü gününü oruç tutarsa, Allah Taala ona elə bir mükafat verər ki, onu göz görməyib, qulaq eşitməyib, heç bir bəşərin qəlbinə dammayıb. Çox əhəmiyyətli bir cümlədir. Baxın, ola bilər dinimizdə bəzən bir savabları, mükafatları, əcri çatdırmaqdan ötürü hansısa bir cümlə deyilir. Ona həcc ziyarətinin savabı verilər. Ona gecələr neçə min il ibadətin savabı verilər. Amma bəzən fəzilət o qədər saysız hesabsızdır. Allahın rəhmət qapısı o qədər insanların üzünə açılıb ki, onu ifadə etmək, demək, dilə gətirmək mümkün deyil. Peyğəmbər kimi böyük şəxsiyyət, aləmlərə rəhmət olan o əziz Peyğəmbərimiz, Allahın salamı olsun ona və əhl-i beytinə, görün 14-cü gün oruç tutmaq barəsində necə cümlə buyurur. Hər kəs həmin gün oruc olarsa, Allahın ona verdiyi mükafat elə bir mükafatdır, elə bir savabdır ki, göz görməyib, qulaq eşitməyib, heç bir bəşərin də qəlbinə belə dammayıb, heç bir qəlbdən keçməyib. Allah bizə həmin gün o mükafatı əldə edənlərdən qərar versin. Yenə də 15-ci gün, Rəcəb ayının 15-i, axırıncı gün yenə də oruç tutaq. 13-ü oruc olmaq, 14-ü oruc olmaq və 15-ci gün yenə də oruç tutmaq. 3 gün ardıcıl. Çox hədislər bunu tərifləyiblər, böyük mükafatlar bizə vədə veriblər. Amma 15-ci gün gecə, yəni 15-i gecə, hələ günü olmamış da müstəhəbdir ki, gecə bir neçə əməl olunsun. Qusul vermək. 15-ci gecənin qusulunu verirəm qurbətən ilallah. 2. 15-ci gün, yəni Rəcəb ayının tam ortası olduğuna görə həmin gecə oyaq qalmaq. Nə qədər bacarırsan, tam da bacarmasan, heç olmasa 1 saat, yarım saat Quran oxumaqla, ibadət etməklə, Allahla öz aranda razı-niyaz etməklə həmin gecə oyaq qalmaq çox gözəldir. 3. İmam Hüseyn əleyhissalamı ziyarət etmək. Kərbalada olanlar, orada olmayanlar həmişə dediyimiz kimi açıq havada üzü qibləyə qalıb, əli ilə işarə edib Kərbəlaya Əs-salamü aleykə ya Əba Abdillahil Hüseyn deməklə kifayətlənə bilərlər. 4-cü, həmin gün bir namaz var. Çox namazlar var. Həmin gecə daha doğrusu olan namaz 6 rükət namazdır. Həmin 6 rükət namazın özü 2-2-2 qılınır. Və hər rükətdə Həmd surəsi, Yasin surəsi, Mulk surəsi və Tavhid, yəni Qul huvallahu əhəd surəsi oxunmaq çox mükafatı vardır. Fürsəti əldən verməyək. Bilirəm namaz mümkündür bəziləri üçün çətin olsun. Kim qılmaq istəsə, o əcri qazanmaq istəsə, bacarırsa, həmin gecə 15-ci gecə bu 6 rükət namazı, yəni 2-2-2, hər rükətdə də Həmd, həmdən sonra Yasin və Mulk surəsi və Tavhid Qul huvallah surəsini oxumaqla o namazı qılsın, Allah həmin namazı bizdən inşallah qəbulləsin. Və axırıncısı 15-i günü dediyimiz kimi oruc olsun, 13-ü günü orucdur, 14-ü orucdur, 15-i də günü axşam saat dedim ibadətlə məşğul olsa dediklərimiz 15-i gündə həmçinin müstəhəbdir insan qusul versin, elə 15-ci gün niyyəti ilə 2. İmam Hüseyn əleyhissalamın ziyarətin etsin ki, çox təkid olunmuşdur və axırıncısı Salmanın namazı. Yadınızdadırsa Rəcəb ayının 1-ci günü Salmanın namazını demişdik.
və bir də ortasında 15-ci gün Salmanın namazı var, bir də axırıncı gün, Rəcəb ayının sonuncu günü Salmanın namazı var. Namazın qılınma qaydasını Məfatihül Cinan kitabına müraciət eləyə bilərsiniz. 13-ü, 14-ü, 15-i ibadət fürsətini əldən verməyək.